Ukrayna silahlı qüvvələrinin komandanlığı Zaporojye vilayətinin Vasilevka şəhərində Karaçekrak çayı üzərindəki bəndə kütləvi hücuma hazırlaşır. Bu barədə Rusiyanın İctimai Palatasının Suverenlik, Vətənpərvərlik layihələri və Veteranlara Dəstək Məsələləri üzrə Komissiyasının sədri Vladimir Rogov deyib. O, hücumla bağlı detallı məlumat verməsə də bəndin kifayət qədər böyük olduğunu və yaxınlıqda çoxlu yaşayış binasının olduğunu bildirib və qeyd edir ki, Ukrayna silahlı qüvvələri hazırda Zaporojye vilayətinin Vasilevka şəhərində Karaçekrak çayı üzərindəki bəndə kütləvi hücuma hazırlaşır. Bu, hazırda Rusiya tərəfindən gözlənilən bir hücumdur və ruslar indi buna qarşı təbii ki, kontur addımlar atmağa çalışacaqlar. Rusiya qoşunları tanınmamış Donetsk Xalq Respublikasının Kuraxova şəhəri yaxınlığında irəliyərək qəsəbəni cinahdan keçməyə çalışırlar. Bunu isə Ukraynanın Strana nəşri xəbər verib. Qeyd olunur ki, Rusiya silahlı qüvvələri hazırda şəhərə 3 istiqamətdən, şərqdən, şimaldan və cənubdan hücum edirlər. Onlar həmçinin Kuraxovada Ukrayna qüvvələri üçün əsas təchizat yollarını kəsməyə çalışırlar. Verilən məlumatdan belə görünür ki, paralel olaraq rus qırıcıları bu ərazidə yerləşən daha 3 yaşayış məntəqəsinə doğru irəliləməkdədirlər. Söhbət Stariye Terni, Bereski və Sontsovka yaşayış məntəqələrindən gedir. Bu kəndlərin də artıq işğal ediləcəyi gözlənilməkdədir. Rusiya silahlı qüvvələri artıq sonuncuya daxil olublar, lakin onlar hələ də burada möhkəmlənə bilməyiblər. Cənubdan magistral yola, yəni Kuraxovaya qədər təxminən 10 kilometr qalıb. Onlar şərqdən şəhərin kənarına daxil olur, möhkəmlənməyə və güc toplamağa çalışırlar deyə məqalə müəllifləri xəbər verirlər. Eyni zamanda Ukrayna silahlı qüvvələri üçün ən təhlükəli vəziyyət tezliklə Yekaterinovka, Antonovka və Yelizavetovka yaşayış məntəqələri ərazisində yarana bilər. Kuraxova üzərində nəzarətin itirilməsi indi an məsələsidir deyə məlumatda bildirilir. Əgər cinahlarda möhkəmlənə bilməsə, Ukrayna qoşunlarını fəlakət gözləyir deyə Strana nəşri Ukrayna mediası xəbər verir. Bundan əvvəl hərbi müxbirlər Ukrayna silahlı qüvvələrinin Kuraxovski su anbarında bəndi partlatdığını məlumat vermişdilər. Göründüyü kimi, əziz tamaşaçılar, hazırda Ukrayna üçün Donetsk cəbhəsi bir cəhənnəmə çevrilib və çox ağır döyüşlər burada getməkdədir. Təbii ki, hər iki tərəfin həm hərbi texnika, həm canlı qüvvə baxımından böyük itkiləri var və Donetskin tamamilə işğal edilməsi üçün Rusiya bütün gücünü, bütün potensialını və resurslarını bu istiqamətdə, bu cəbhədə səfərbər etməkdədir. Yetər ki, Donetsklə bağlı məsələni tamamilə yekunlaşdırsın və Ukrayna silahlı qüvvələrinin Donetskə olan hansı ki ərazilər var, ora nəzarət edilir. Bu ərazilərdən də çıxarsınlar və ümumiyyətlə Ukrayna hərbiçiləri Donetskdə olmasın Rusiyanın əsas hədəfi hazırda belə görünür. Ona görə də Rusiya silahlı qüvvələri hazırda Kuraxova şəhərinə doğru irəliyirlər və 3 istiqamətdən şimal, cənub və eyni zamanda şərqdən hücumları davam etdirirlər. O cümlədən Kuraxovada Ukrayna qüvvələri üçün təchizat xətlərini, təchizat yollarını da kəsməyə çalışırlar ki, onlar tamamilə bir mühasirə şəraitində düşsünlər və yaxud da ümumiyyətlə bu istiqamətlərdə irəliyə bilməsinlər. O cümlədən Stariye Terni, bundan əlavə Beretski və Santstovka kəndlərində də rus işğalçı qüvvələrinin irəliləyişi müşahidə olunur. Bəli, möhkəmlənə bilməsələr də bu istiqamətlərdə həmlələrini artırırlar.